Bu gecə yata bilmədim ana. 36 yaşın qorxusu vardı içimdə. Məni 37-yə aparan gecənin səhərində soyuq var. Üşüdüm ana. Bütün gecə səsin gəldi qulaqlarıma. Keçmişdən səsin gəlirdi. Böyük qızım, yeri qızım, dil aç qızım deyirdin. Böyüdüm ana. Tarixin ən amansız illərində böyüdüm. Dil açdım ana. Həyatın ən çətin yollarında yeridim ana. Amansızca vuran oldu. Yıxılıb qalxdığım oldu. Qalxdım qalxmağına, amma canım çox ağrıdı. Qəlbim çox ağrıdı ana. Sən mənə bu dünyada qadın olmanın belə çətin olduğunu deməmişdin axı. Ayaqların üstündə durmaq, namusunla yaşamaq, haqq bildiyini söyləmək istəsən, qadın olmanın bədəli çox ağırmış ana. Sən mənə belə deməmişdin axı. Heç kimə göstərmədim göz yaşlarımı, içimə axıtmağı öyrəndim ana. Xoşbəxtliyi oynamağı, ürəyim ovcumdaykən başım dimdik gəzməyi, məni vuranları sevindirməmək üçün yıxılmamağı öyrəndim ana. Yalandan gülməyi elə öyrəndim ki, gülməyin əslini unutdum. Xoşbəxtliyi oynamağı elə öyrəndim ki, xoşbəxtlik necə olur əslində, unutdum. Bu gecə səsin gəlirdi qulaqlarıma. Mənə nağıl danışırdın. Xeyrin həmişə şərə qalib gələcəyini deyirdin. Mən düz 36 il xeyrin qələbəsini gözlədim. Şər qalib gələndə ağladım ana. Sənin nağılların belə qurtarmırdı axı. Səni dinləyirdim ana. Biri vardı, biri yox deyirdin. Mənim nağılımda biri yoxdular, daha çox oldu axı. Böyüdüm ana. Daha o qız deyiləm, ağrı və göz yaşları ilə böyüyən qadınam. Yadındam ana, Kəbə yolu gedirdik. Sən sakitcə dua eləyirdin. Birdən səndən kimə dua etdiyini sordum. Üzümə baxıb, ana olanda anlarsan dedin. Mən ana olmadım ana, amma səni az da olsa anlaya bilirəm. Arxamdan vuran dostları, qəlbimi verdiyim sevgilinin ögey baxışlarını görəndə anladım ana. Sən söykənə biləcəyim tək varlıqsan. Sevincimi bölüşdüm səninlə, amma üzülməyəsən deyə kədərimi bölüşmədim ana. Kədərimdən əzilməyəsən deyə əslində kədərimi tək sən gördün. İlk sevdam daşa dəyəndə məni təkcə sən anladın. Mən səndə gördüm insanı anlamağın necə səssiz olduğunu. Sevdiyim mənə, sən mənim heç nəyimsən deyəndən 5 dəqiqə sonra sən mənə, sən mənim hər şeyimsən demişdin. Sən mənə bunu deyəndə mən sənin deyil, onun hər şeyi olmaq istəyirdim. Amma həmişə belə oldu. Yanımda həmişə sən oldun ana. Sənin gözlərində qəzəblərin ən gözəli olurdu kimlərsə məni ağladanda. Gözlərində alovların ən qaynarı olurdu kimlərsə məni aldadanda. Qaçqınların yurt həsrətini, atılmış körpələrin göz yaşlarını içimdə hiss elədim. Talidən yarımayanların ürkək baxışlarını içimdə hiss elədim. Savaşda itirdiyim dostlarımın gözlərini, arzularını, xəyallarını heç unutmadım ana. Məni ağrılar böyütdü, daha güclü oldum ana. Gəncliyin, eşqin, sevdanın dadım ağrılarda, savaşlarda itib getdi. Sonra sevdanı tanıyanda o artıq məndən qaçırdı. 37 yaşıma çatdım ana. Tonqala atılan Jannadan, vətən uğrunda kirin başını kəsən Tomrisdən, İskəndərə ədalət dərsi keçən Nüşabədən, sevgi şəhidi Leylidən daha çox yaşadım ana. Amma nə Tomris ola bildim, nə Nüşabə, nə Janna. Leyli də ola bilmədim ana. Amma əvəzində sənin hər şeyin oldum. Məni uşaqlığıma aparana, sonu xoşbəxtliklə qurtaran nağıllar danış. Biri varları çox olsun. 37 yaşımın ilk sabahını sənin nağıllarına inanaraq açmaq istəyirəm ana. Sənin nağıllarına inanaraq açmaq istəyirəm ana.